Britaniya qırıcıları yaxınlaşdıqda Rusiya təyyarələri geri Krım yarımadası istiqamətinə dönüblər. Rumıniyadakı Mikhail Kogelnikano hərbi bazasında Britaniyaya məxsus cəmi 4 tipon yerləşir. Əməliyyatda onların neçəsinin iştirak etməsi barədə məlumat verilmir. Rusiya Müdafiə Nazirliyi Böyük Britaniyanın hərbi hava qüvvələrinin Rusiyanın 6Su-24 taktiki bombardmançısını Qara dəniz üzərində NATO sərhədləri yaxınlığında geri döndərməsi haqqında bəyanatını şərh edib. Müdafiə Nazirliyindən bildiriblər ki, Qara dəniz akvatoriyası üzərində Rusiya hərbi hava qüvvələrinə məxsus 4 təyyarə təlim uçuşları keçirib, lakin onların arasında Su-24 təyyarəsi olmayıb.